İndi bunlarda Özbekistan'da meşhur bir bazar var, Çuhorsu Bazarı. Oraya doğru gedirəm. Burada insanlar böyle parkta otururlar, kitap okuyorlar. Yani bunlarda kitap okumak deyəsən bir dəbdir. Hamının elinde defter, kitap, ya imtihana hazırlaşırlar bunlar. Böyle gelip burada. İndi metrolarına minəcək. Burada metro ilə gedirik ora. Çorsu bazarına. Metronun qiyməti dəqiq bilmirəm ama çok ucuz olmalıdır. Keçen dəfə səfərimizdə 4000 sum demişdilər. 4000 sumda bizim pulundan haradasa 20 qəpik falan belə edir. Yeni metroya daxil olacaq burada. Burada ümumiyyətlə bir şeye fikir verdim. Deməli burada küçələrin adlarında Türk adları. Atatürk meydanı, İstiqlaliyyət meydanı, Böyük Turan meydanı. Həm belə çoxdur. Və internetdə araşdırma aparmışdım. Özbəkistan Mərkəzi Asiyada metrolarına görə ən gözəl yer hesab olunur. Yəni girib orada baxacaq. Müstəqillik meydanı. Bura müstəqillik meydanıdır. İndi inşallah metroya da girək. Ha, 1400 sumdur. 1400 sum, ha, 20 qəpik falan belə. İndi yaxınlaşaq. Bura Əmir Teymur meydanına düşdük metroya. Əlişir Nəvai metrosudur belə. Çox qədim işləmələr var burada. Leyli və Məcnun. Fərhad və Şirin. A. Sadi Sayyar. Sədi İskəndər. A, bu Əlişir Nəvainin İskəndərnamə əsərinin adı səbəbimiz. Ha, Sədd İskəndər, İskəndər Sədd. Nizami Gəncəvinin əsərlərinin gözü özbək versiyası demiş bunlar. Səddi Sayar 7. 7 nə? Belə bir dəqiq bir adını. Belə gəldim deyə belə. Həqiqətən də düz deyirlər. Memarlıq sənəti burada çox gözəldir. Və burada bir qardaş tanış olub. Adın nədir? Adın nədir? Adın, ismin. Adın, sənin. İbrahim. İbrahim. İbrahim adında bir qardaşla tanış olduq. O mənə sağ olsun, kömək edir. Aleyküm salam. Buradan indi Çuhorsu bazarına gedəcəyik. Burada metrolar belə qədim stansiyalardan, qədim metrolardır. Sovet dövründən qalma. İndi buradan Çuhorsu düşdük. Buradan maraqlanaq, görək hardan çıxırıq biz meydana. Bakıda olan metrolar da var burada. Qədim müasirlər də var burada. Bunlarda kriş deyirlər. Kriş, yəni giriş. Bunların bəzi sözlərə və məsələn bizim sözlərin oxşarının müəyyən bir əlavə var. Məsələn, oldu, olduğu belə bir sözlər deyirlər. Artırırlar indi. Polislərinin də geyimləri yaşıl rəngdə, bizim sərhəd qoşunlarının geyiminə bənzəyir. Buradan çıxdıq Çorsu bazarına. Çorsu bazarı buranın ən böyük bazarıdır. Təxminən 200 ilə yaxın yaşı var bazara. İndi orada gedək, görək. Ənənəvi həm yeməklər satırlar orada. Ənənəvi yeməklər həm də ədviyyat, meyvə, tərəvəz. Onlarla da maraqlanaq qiymətlər barədə. Burada belə bizim Vasmur bazarına bənzəyən çöl bazar deyirlər. Burada belə geyimlər, zoratlar, hər şey demək olar ki, satılır. Amma bura demək olar ki, çox elə də təmiz bir yerdir. Düzdür, küçə təmizdir amma yəni açıq şəkildə satılır da. Ümumiyyətlə, açıq şəkildə satılan yerlərdə nisbətən təmizlik çox az olur. İndi meydanın özünə girəcəyik. Bura çox sumadan meydanı sayılır. Oradan meydan vasitəsilə də bazarın girişi var. Ora gedəcəyik. İndi suvenir dükanına gəldik burada belə ucuzdan bahalıya doğru bir soruşacağam. Bir görək hansılar var. Hansı? Bu? Ha, bu nə qədərdir? 40 min som. Ha, 40 min som. Aha. Bunun arxasında var mı yer belə? Yox. Ha, belə asılmaq üçündür. Ha, tamam. Onu da belə eləyək də. Bir dənə ondan götürüm.
Bu dəfə inşallah suala düzgün cavab verənə bu hədiyə veriləcək. İndi çoxlu su bazarına gedirik. Buradan suvenirləri aldıq. Türk dilində də çox rahat danışırlar bundan. Yəni başa düşürlər bizi. Buradan alandan sonra keçirik indi bazara. Bunları götürək. İndi bazarın girişinə gedirik. Bunlarda hər iki sözdən biri. Məsəl üçün bir dənə adi bir söz soruşdum. Çox yox, bir dənə söz. Qutardı, rəhmət deyirlər. Yəni, sağ ol. Bunlarda yəni mədəniyyət artıq o. Deməsələr özləri üçün bir qüsus sayılı. Tabi da bazarın içəri səs. Burada elə ədviyyatlar. O. Bir şey var. Ha, bu da məşhur. Çor su bazarı. Çor su yəni dörd su demək. Burada artıq hər şey var. Kur içmədim dedim. Elə. Bunların limonları bura. Gəli. Mənə. Yes. Fot. I don't want. Nədə, bırak. Bacarsın. Buyur, bırak. Kur içəm. Ona. Ah, yəni satılar. Of. Burada atların qoxusu dəhşət dərəcədə gəlir. At əti, at ətidir. Atdı, at əti. Ha, bunlar at əti yeyirlər çox. Belə toyuq əti də var. Amma daha çox at ətidir. Bu nədir? Toy. Ha, çip. Çip. Ha, toyuqdur. Bunlar da daha çox ət əti və toyuq əti yeyilir. Belə hazır vermişilləri var. I want to for a fruit. Fruit. Yes, buy fruit. Bu sizin yeməkdir. Ha. Yes. Bu nədir? Lagman, baş. Lagman, ha, lagman. Lagman. Bizim vermişil. Yes. Makaron kimi şeydir, ha. Bunlar da lagman deyirlər ona, makaron kimidir belə. Çin usulüyle cazı da. The second one. Salads. Ha, yes. From here. Bunlarda turşu xiyar bunlarda da istifadə olunur. Köş turşu xiyar. Dil. A, dil, dil. Tong. Ah, dil, dil. No, no, no. This is not dil. What is it? I think it's fish or ah, yes, maybe it's fish fish balık bu da more Korean cucumber size. It's cucumber ah, it's carrot this is Korean salad ah kariya salad ben ikinci mərtəbəyə çıxırıq orada da quru yemişlər satırlar quru yemiş bizim də yəni Türkiyə quru yemişdir mən karıxdım tez danışdım yəni bizim quru qidalar da çərəzlər. Gidiyor onlara da bakak. Tamam. Böyle. Kuru meyveler var. Bakak bunu alalım. Aleyküm selam. Rahmetullah. Böyle bakak. Bunlardan böyle göre indi seçim edeyim balacıyık. Göre ne içeri. Kıymetlerini soruşak. Daha çox quru meyvələrdən püstə, badam, fıstıq hər şey var. Bu 55 mindir. Mənə bunun isə 85 min. Bu kotto mənim. 55 min. 55 min. Bu sveji. Bunda yumuşa, yekli. Ete tinisi şey. Bütün... What is it? Ne ki mənə mənmiyəm zor. Bizən xor. Biziz var? Kovu nə var mı da? Mənə bunu yəm yekli üstündə vəbşi zor. Bu nədir? Halva. Ne halva? Yumurta halva. Nazası yok. Tamam. Bunlar da halva de. İçinde ne var? İçinde ne var? Yep kuri, ben razı mı? Yok yok yeme, sağ ol. Yemezden ama yep kuri siz vapsi zor mu? Yes. Diğer adına bak bakak da. Baba. Dadı bir şeydi. Ha bunlar 15 min o irade. Aha. 115 min. Ha. Ha bu keju. Keju. O kıymet 165.000. 165.000. Biraz
keju çok tadlı bir şeydi. Bakı'da var ama Bakı'da baharlı. Onu istedim. Burada ümumiyyətcə bazar çok büyüktü. 2 mertəbəli bir bazardı. Pendirden tutmuş. Ot koşti var orada. Görürsünüz, ot koşti yazılı. Ot əti deməkdir. Burada ərik, quru meyvələr, turşular, her şey var. Hamısı neçə elədi? Qiymətləri desin. 135. Aha. 50, 50, 100 min, 35. 15, 20. 135 min edir o kişi. Yani verək qiyməti də. Bunların ən böyük pulları 100 min deyirlər. 100 min. Yox, sizin pul çox aşağıdır. Balaca, küçük. Bizim pul... 10 min, bərabərdir, 1 dolar. Bərabərdir, böyükdür. Rəhmət. Sağ ol. Qabul edir, təhsilin. Çək. Gedək aşağı İbrahim. Gedək. Yemək yiyək. İç. Fu. Bu da ədviyyatları. Burada da şor, pendir. Satırlar, o kadar da. Ama temizlik bakımından insanlar özleri insan olarak çok temiz millətdirlər ama bura küçələri biraz çirkildi buralar. Kurt. Ha. Burada. O belə bir şeyler de adına kurt deyirlər. Bunu süt from milk? From milk. Ha, sütdən hazırlayırlar. Yeah, for it. It's for it. Yes. Ha, böyle her yan ancak kurtdur. All of them kurt? Kurt. All of them kurt. Ha, farklı farklı. Böyük ölçü, orta ölçü de. With paper. Deyirlər, oğlan dediğine göre çok dadlı ama yemek istemiyorum çünkü görünüşü çok berbat. İndi belə gedək meyve bazarına. Burada da böyle meyveler var. Çok güzel ətri gəlir. Hər çeşit de biraz çok burada şeftali, üzüm ve armuddur. Just a minute. I want to different one. Different one. Yes, I different one. 70. Daha farklı farklı qiymətlər var. Hər qiymətə var. Apricot, apple in Azerbaijan. It is Albukhara. In Azerbaijan Albukhara. Burada üzümler çok büyükdür belə. Üzüm. Üzümləri. Belə zoğal. Almalar da farklı rəngli almaları var bunlara. Çap. Qoru meyvələr. Belə bir şey de. Adı neydi bunun? Hindiski yani. Ha. Anor. Hindiski. Hint narı Hint, deyirlər. Buna Hint içi anor. Baxın belə bir şeydir. Özümüzdə pişkəndir. Özbəkistanda bitir bu. Özbəkistanda bitir. İndi elə dadı bir şey dadına baxarız. Bir dənəsi 1 manata yaxın edir bizim bundan. Gedəlim mi? Mən dadını bilmirəm. Baxım görüm, bəlkə zəhərləni veriyərəm. Türkiyə o şəkbət yəqən tüllərə. Ha, bizim dillər yaxındır. Sizden bir gibi bir köşe Azerbaycan. Eyni de yani. Özbek dili de yakın. Ben Ermeni Azerbaycan'a hizmet edemem de Rusya'da. Misafirler bu derdi. O da sağ ol. Selamat olun. Yaxşı mı? Yoktu mu? Yok, teşkilat. Ha, yaxşıdır, yaxşıdır. Yaxşıdır. Burada belə farklı şeyler var başka. Farklı. Like different one. It's, for example, it is different. Yeah. But another different one. Ah, yani şu ne kadar sıla var mı? Karış gibi değil mi? Mam kanasını koruyor. Mesela, Angel bomb bunlar ya. Ah, Azerbaycan var. Var mı? Banan var. Banan var. Hamadi var, bun var. Bizim var. Şeftali var. Mersin yok şimdi başka bir şey var. Alma var. Yuan karı denildi.
Bilinsin ha? Burada yoktu. Burada yok. Burada yok. Ona oraya bakalım. Kaydak. Ne diyor ama? Buralarda? Başka ne kadar? Niye böyle yok? Niye böyle yok? Ayağından doğru orada var. Doğru orada. Zire prenen. O mescidi? Adı ne? Kukaldaş. Kukaldaş. Aa, Kukaldaş mı? Kukaldaş. Medrese. Medrese. Mescid. Medrese yok, yok medrese. Mescid bu. Ha, Kukaldaş medrese harada? Medrese. Medrese yok dedi, yok dedi. Yanında ona gidiyor. Ben orada kasim imam diyor. Kasim imam. Mescid. Ha, kasim imam. Hazreti İmam haradadır? Hazreti İmam. Mescid yok. Ha. Peygamberin orada Muhammed peygamberin sakalı var. Sakalları var. Bor geçtiğimiz yerle orada. Sağ ol. Rahmat. Sağ ol. Gide onda ora sen yemek alın sen ye. I buy to drink for you. Drink and eat. Oh. No. Yo. Oh, it is banana. Banana. Little banana. Ah, it is fruit, vegetable. Ah, no, it is not right. Vegetables, fruits. What is? Where can this? Kukaldaş. Kukaldaş. Maybe from here. Yeah. Kukaldaş. Burada da yumurtalar var bile. Gözleri görmek. Burada da kebaplar. Bunlar şaşlık değiller. Kebap? Kebap. Ha. Kebap diye bunlar da. Tuyuk kebabı böyle. Et kebabı pişirirler. Burada satırlar. Her kıymete var. Bunların çörekleri bakın. Çok iyi. Çok önemli. Böyle bir şey yahtar da var bunlara. Şimdi buradan Kukaldaş Mescidine geliriz. Burada yine de ayakkabılar, bijuteriye, parfümeriyalar, böyle çörekler, her şey satırlar. Buradan gedirik indi. Məscid var burada, həm də mədrəsə olur. Ora gedəcəyik. Burada belə dini kitablar satırlar. Özbəklər bir şey burada öyrənmiş oldum. Bunlar da dinə bağlılıq dərəcəsi. Bəlkə də Türkiyə indi sünnilərin içərisindən çox türklər hesab olunur, amma özbəklər qədər dinə bağlı bir millət yoxdur. Bunlar çox dininə bağlı millətdirlər. Ha. Bunlar da hal-hazırda indi Kukaldaş mədəsə dediyim yer Sovet dövründə yeganə bir yer olub ki, bütün belə kommunistlər olduqlarına görə Sovet dövründə insanlar nəcə kommunizm idi, yəni dinə inanç onları sıfır səviyyədə idi. Amma bu yeganə məscid idi ki, öz davamiyyət fəaliyyətini davam etdirdi. Və heç bir təzliqə baxmadı. Hal-hazırda da elə o yarandığı dövrdən ta bu günə qədər də hələ də davam elətdirir. Burada ətirlər də var. Ətirlərdən də almaq. İbrahim, wait. Çörəklərin içərisində bir işləmələr olur. Üçüncü bir də. Həm də hər ölçüdə çörəklər olur belə. Çox dadlı olur bildiyim. Orada da şəhərin mərkəzi de. Bunlar maşın, taksi. Taksi. Taksidir? Taksi. Ha, balaca belə taksi kimi. Taksi kimi istifadə edirlər maşınlardır belə. Avtobusun balaca versiyası deyək də. Bunlarda hicab biraz farklıdır. Türk hicab stilindədir daha çox. Rəngli. This is madrasa. Ha. This one?
həmin dediyim mədrəsə bunun həyatında çox gözəl bir yer olmalıdır. O məscid, mədrəsə. Bu Kokaldaş, Kokaldaş məscidi. Bizsə həmin məscidin mədrəsəsi. Hələ işləyir bu? Hələ də işləyir bu. Əsrlərdir. Öz necə deyim, varlığını qoruyub saxlaya bilib. Daşlarına baxanda da bilinir ki, çox qədimə aiddir. Buradan çox gözəl bir mənzərəsi var içəridə. Oh, həqiqətən də çox gözəl bir yerdir. No photo? No photo. Just on this side. Ha, from? From this side. Okay. Okay. Yalnız diye buradan seçebilirsiniz. Çok güzel bir manzarası var. Qədimdən belə karvansarayda bir otaqlar var. İndi hal-hazırda bir otaqlardır. Orada dərs keçirlər. Burada dərs keçirlər? Yes. Dərs? From September. From September? It is school or yes, it's like school. Ha, but religion school. School, yes. Ha, burada dini təhsil verir bu məktəb. Sentyabr ayından başlayır burada da. 16th century. Yes. 16-cı əsrdən başlayır. Sağ ol. Rahmat. İndi gedək məscidə. Bu da Xoca Ahror adına məsciddir. Buradan bir dənə içəri daxil olaq, çəkiliş edək. Buradan çıxacaq. Ümumiyyətlə, burada hər yerdə ağac var. Məscidin içi çox gözəldir. Belə həyatın yaşadıqlar. This is old məscid. Old? Ha. Çox qədim bir məscid. Metro qədim də tikilmiş bütün məscidlərin üzərində daha çox ərəb fars dilində yazılırdı. Ona görə də burada da ərəb fars dilində yazılır. Məscidin içərisi. Güzel bir yerdi. Namaz kılırlar diye. Yavaş tanışmalıyız burada. Hakikaten çok muhteşem bir yerdi. Baba huamış git. İçerisi bir de. İçerisinde bir de güzel işlemeler var. Mescid oldukça sakit bir yerdi. Burada demek ki insanlar hiçbirine ses çıkar. Gel burada bir de Kur'an okuyorlar, kitap okuyorlar. Evet, Özbekler. Özbek halkı dinine bağlı bir halktır. İslam dinini çok sevirler. Ona göre de buna bile vaxtlarını çoxuna məscidlerde keçirirler. Bugünlük çekilişlerimizi elədik. Sabah inşallah növbəti görməli yerler var. Oraları da çekip sizinle paylaşacağız. İnşallah növbəti videolarda görüşənədək. Hələlik.